Yeni il gəlişi ilə qarlı şaxtalı havanı da gətirdi. Dekabrın 31-dən başlayan qeyri-sabit hava şəraiti yanvarın 3-ünə dək davam edib. Ən çox qar Qaxın Sarıbaş kəndində qeydə alınıb. Qarın hündürlüyü 91 sm çatıb. Şəkidə qarın hündürlüyü 39, Kiş kəndində isə 60 sm müşahidə olunub. Eyni zamanda Qəbələyə 41, Balakənə 60, Zaqatalaya 77, Oğuza 32 sm hündürlüyündə qar yağıb. Temperatur göstəricisinə gəlincə isə... Axşam saatlarında temperaturun mənfi 4-7 dərəcə arası müşahidə olunacağı proqnozlaşdırılır. Gündüz saatlarında mənfi 1 dərəcədən 3 dərəcəyə qədər olacağı proqnozlaşdırılır. Bununla belə şaxtalı hava şəraiti hələ bir neçə gündə davam edəcək. Hal-hazırda yanvarın 8-sinə dək bu cür qeyri-sabit hava şəraitinin davam edəcəyi gözlənilir. Əsasən, havanın yağmursuz keçəcəyi, lakin şaxtalı hava şəraiti davam edəcək. Gecə və axşam saatlarında yollar buz bağlayacaq. Şimal-qərb küləyinin 15-20 metr saniyədə şiddətlənəcəyi gözlənilir və səhər saatlarında zəif duman olacağı müşahidə olunacağı gözlənilir. Bir sözlə, çalışın dondurucu soyuqlar səhətinizə və əhval-ruhiyyənizə mənfi təsir etməsin.